Çok pis. Çok pis. Dur git. Bir haftadan sonra gelirsin. Müəllim, məni sizə tapşırıblar axı. Səni mənə heç kim tapşırmayıb. Əgər biliyin yoxdursa, heç kim sənə kömək eləyə bilməz. Bildin? Dur git. Bəs mən... Dur, dur. Siz elə bir adamın sözünü yerə salırsınız ki, o sizə növbədən kənar mənzil verdirib, maşın verdirib. Ələmdar müəllimi deyirsən? Qohumsuz? Bəli, dayımdır. Dayımdır? Hə, Ələmdar müəllim mənim dayımdır. Dünən atamla bizdə nərdə oynayırdılar. Dünən atanla nərdə oynayırdı? Bəli. Nə tər olur ə bu? Ələmdar müəllim Bolqarısında məzuniyyətdədir. O, sənin atanla dünən necə nərdə oynaya bilərdi, hə? Hə, dur, əkil buradan, hə? Siz heç öz gələcəyiniz barədə fikirləşmirsiniz. Axı, məni sizə iki akademik tapşırım, hələ o biləri demirəm. Kim kimi tapşırıb, hamısı buradadır. Əgər sən öz familini bu siyahidə tapa bilsən, mən sənə 5 yazacağım, bildin?